Kanalımıza müraciət edən İlham Şükürov bildirir ki, bu ilin may ayında onun evladı xüsusi təyinatlı dəstədə qulluq edən İlmi Şükürovun xəstə olduğu və Gəncə Hospitalına gətirildiyi xəbərini alıb. Daha sonra isə onu oğlunun intihar etdiyi bildirilib. Ailə evladının əşini torpağa tapışırsa da intihar etdiyinə inanmır. İlham Şükürov məsələ ilə bağlı aylardır ki, müxtəlif qurumlara müraciət etsə də həlli yolunda bir addım atılmadığını bildirir. Təfərrüatlar video reportajda. Ağcabədi rayonu Şahmallar kənd sakini Şükürov İlham Şakiroğlu mənim oğlum Şükürov Elmir 2020-ci ilin 20-ci iyul ayının 24-ü hərbi xidmətə gedib, xüsusi təyinatda 11 ay xidmət edib, 44 günlük müharibənin iştirakçısı olub, bütün fəxri fərmanla xidmətin apardığı zaman bu uşaq 2021-ci ilin may ayının 21-i günorta saatlerinde baykamattan bize zəng gəlib, icra nümayəndəsindən zəng gəlib, deyiblər ki, uşağım orada xəstələnib, gətirmişik Gəncəyə. Mən istəmişəm buradan uşağımı gedib görmək istəmişəm, son mənzilə gedir, ata borcuyu. Gedirdim, gedəndə dedilər ki, yox, siz oraya gedib çatamayasınız, uşaq gəlir. Uşağı gətdilər, uşağın rəhmətə gedib, uşaq gəlir, uşağı gətdilər burada komissar idi, böyründə də ki, nə bilim, 10-15 dənə hərbiçi yox, bir dənə hərbiçi idi, 15-20 dənə polisçisi. Gətdilər burada uşağı dəfin elədilər, 21-i. Dəfin eləyəndən sonra dedilər ki, sən uşağın özünə intihar eləyib. Bu barədə cənab prezidentimizə məktub şəklində müraciət eləmişəm. Vicə prezidenti Mehriban xanıma müraciət eləmişəm. Ondan sonra deyirlər ki, ancaq odur ki, istintak gedəcək. Mənim bir dənə arxalandığım cənab prezidentimizdir. Mənim prezidentimə bir dənə müraciətim odur ki, bu haqda mənə köməkliyə eləsin. Xahiş edirəm. Çox artıq dərəcə prezidentimizdən xahiş edirəm. Mənim bu evladımı, mən bu yata dözə bilmirik. Heç yaşamaq da ki, bizim üçün çox çətindir. Bir evladımız gedib bir. İkinci bir adım da qoyurlar ki, intihar eləyib. Bu 44 günlük müharibədə xüsusi təyinatda indiyənəcən intihar olub bu. Anası da bildiyim ki, yaxınlarda o da gedər evladı ilə qovuşar. Allaha şükür, 5 uşağım var idi, biri ölüb, 4-ü qalıb. Çünki günü mənim köməyim, heç bir yerdə mənim kömək yoxdur. Mənim bir dənə köməyim mənim prezidentimdəndir. Prezidentimizdən xahiş edirəm. Yəni bu məlumatlar prezidentə çatmır ki, ona görə də mənim məktublarıma cavab verilmir. Bu 4 aya yaxındır. 4 aya yaxınlaşıb ki, bunun heç bir məlumatı yoxdur. Bu uşaqdakı, yəni ata, ana, yəni bugünkü günü bizim ana elə Allah qoysa bu yaxınlarda evladından qovuşacaq. Mən də ki, deyəsən elə mən də gedəsi oldum. İnşallah. Mənim iki dərd çəkirəm. Bir evladımın dərdini çəkirəm. Bir ona verilən adın dərdini çəkirəm. Bunun iki qardaşı var. Səhərsi günü bunun iki qardaşı hangi birini, hangi nə ilə bu geçsin hərbi xidmətdə? Bu xidmət eləsin. Bu bizdə son nəfəsdir. Gör, nə günə qalmışıqsa biz özümüzü çəkib yalvarırıq. Yəni, uşağımızın ölümünə yalvarmırıq. Adına yalvarırıq. Gör, nə bu ata oğlunun evladının cənazəsinə yox, verilən adına yalvarsın ki, yəni bu aşağı intihar. Mənim əmim oğlu şəhid olub. 44 günlük müharibənin şəhididir. Yəni ki, burada bizdə olmayıb ki, bizdə hangisə bir ki, burada bu uşaq gedə özünü, xüsusi də həynatda da, yəni, heyrə bir şey. Əgər orada bugünkü günün uşağının alınması bütün dünyaya, hələdən bir möcüzədir ki, uşağına təhər alınıb. O cür hərbinin, təlimin alan oğul özünü öldürərmi? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.